Salam aleyküm, hörmətli izləyicilər. Sizləri yeni Ramana, Şuşa qəsəbəsinə düşən yolda Arad Market, Pətəh Marketdən, Zəfər Marketdən, Məhciddə çatmamış. Asfaltdan 350 metr aralı, 2.2 sotun şəxsi özü üçün tikilmiş gözəl bir evimizin çəkişini təqdim edirəm. Mərkəzi kanalizasiya sistemi, qazı, suyu, işığı, interneti, hamısı var. Şəxsi özü üçün tikilir evdir. Həyətdə əncil ağacıdır, gilas ağacıdır, meyvə ağaclarıdır. Həyətin yüngülvarı remonta ehtiyacı var, fasad işlərinə, tam etmətlağına. Evin yanına keçmək olur, bir tərəfinə keçmək olur. 7 daş kürsüdədir, hörmətli izləyicilər, pəncərləri öz həyətinə baxır. Şəbəkə pəncərlərdir, balkonludur, istətən qabağında cab balkondan yığa bilərsiniz. Belə bir həyət yanı sahəsi var. 7 daş kürsüdür, hörmətli izləyicilər, bütün padvanın hamısını girə bilirsiniz. 2 daşı dolubdur, 5 daş kürsü qalıbdır həyətdən yuxarıda. Bu da kanalizasiya sistemidir. Birbaşa mərkəzi kanalizasiyaya qoşuludur. Gələrkən belə bir balkon hissə, yuxarısı apşka taxta, işıqlandırma sistemi olubdur. Bura bizim kombo otağımızdır. Gələrkən belə bir geniş 870-in 220-yə geniş bir koridoru var. 4 otaqlı evdir. Yeri taxtadır, kombi sistemlidir, qoşa divardır, şəxsi özü üçün tikilmiş evdir. Gələrkən burada bizim birinci otağımız, zalımızdır. Bura bizim zal. Belə bir zal sistemidir. Bura bizim birinci yataq otağımız. Bura bizim ikinci yataq otağımız. Bura bizim mətbəx isə belə bir mətbəximiz. 3D tavan. Bizim üçüncü yataq otağımız. Hörmətli izləyicilər, evimizdə mətbəx mebeli qalacaq. Evimizin qiyməti, hörmətli izləyicilər, 75 min manatdır. Ev sahibi tərəfindən qiymətdə cüzi indirim razılaşma olacaq. Sənəti bələdiyyə sənəddir, şəxsi özü üçün tikili evdir, 4 otaqlı evdir. Kim Yeni Ramanda mərkəzdə, Şuşa qəsəbəsində ev torpaq almaq, satmaq istəsə, zəhmət olmasa səhifədəki əlaqələrimizə əlaqə saxlayın. Tez bir zamanda almaqda, satmaqda köməklik göstərək. Zəhmət olmasa səhifəni bəyənin, yeni-yeni evlərin videolarını, torpaqların videolarını görmək üçün qarşınıza çıxsın. Allah xeyir versin, inşallah.